Verilişimizin qaynar xəttinə gördüyünüz bu video əsasında müraciət ünvanlayan Lerik rayonu Körnədi kənd sakini Elçin Şərbətov artıq 4 ildən çoxdur ki, bu qəzalı vəziyyətdə olan evdə yaşayır. Əgər bu gördüklərinizə ev demək olarsa. Şikayetçi Elçin Şərbətov deyir ki, torpaq sürüşməsi və zəlzələdən sonra evin bu hala düşüb. Bu evdə yaşayan Şərbətovlar ailəsi 7 nəfərdən ibarətdir. 4 az yaşlı evladı, yaşlı valideynləri ilə birlikdə bu evdə yaşamaq Elçin Şərbətova əməlli çətinlik yaradır. Hazırda evin hər an uçmaq təhlükəsi var. Elə bu səbəbdən də çarəsiz vəziyyətdə qalan ailə övladlarını qonşu evində saxlamağa məcbur olublar. Mən də uşaqları da çıxartmışam evdən. İndi zəng eləyib ki, mən gəlirəm ora. Bak görürsən, bak yuxarı bici gəlir yavaş-yavaş. Bunlar da yavaş-yavaş aralanır, gəlir. Bak bura bici gəlir qabağa. Mümkündür. Bak bu vəziyyətdə də, dağılıb tökülüb bura. Gördüklərimizdən ilk olaraq onu deyə bilərik ki, evin birinci mərtəbəsi artıq yoxdur. Yəni, aşınmalara məruz qalaraq tamamilə sıradan çıxıb. Evin bu vəziyyətdə olması ucbatından isə Şərbətovlar ailəsi bir-birindən ayrı düşüblər. Yəni, hazırda yaşayışlarını qonşu evlərində davam etdirirlər. Qeyd edək ki, sözü gedən bu kənd rayon mərkəzindən düz 32 kilometr uzaqlıqda yerləşir. Bab, onun aşağısı gəldi, töküldü bura, bu da gəlib tökülü varısa bir saat söhbət edir. Yuxarı da bizi gəlmək üzrədir, o da gəlir oradan. Vətəndaşın qarşılaşdığı problemlə bağlı ərazi üzrə cavabdeh qurum Lerik rayon icra hakimiyyətinə müraciət etdik. Lerik rayon icra başçısının müavini Habil Məlikov Körnədi kəndində olan qəzalı evin hazırki vəziyyətindən agah olduğunu bildirdi. Yaşadıkları evdən didərgin düşmüş Şərbətovları bundan sonra nə ki məqibət gözləyir. Məsələyə Habil Məlikov aydınlıq gətirdi. Yerli Fövqəladə Hallar Komissiyası tərəfindən vətəndaşın yaşayış evinə baxış keçirilmiş, yaşayış evində müəyyən qüsurların olması aşkar edilmişdir. Bunu nəzərə alaraq ilkin hazırlanmış akt müvafiq tədbir görülməsi üçün evə yenidən baxış keçirilməsindən ötürü Ekologiya Təbii Sərvətlər Nazirliyinə müraciət edilmişdir. Ekologiya Təbii Sərvətlər Nazirliyinin mütəxəssisləri 28 dekabr 2020-ci il tarixində rayonumuzda olmuş və vətəndaşın yaşayış evinə baxış keçirmişlər. Yaşayış evində torpaq çökməsinin baş verməsi aşkar olunmuş. Bu nəticədə yaşayış evində müəyyən qüsurların, təbii fəlakət nəticəsində müəyyən qüsurların yaranması aşkar edilmişdir. Bizə verdiyi arayış akt müvafiq tədbir görülməsindən ötürü Fövqəladə Hallar Nazirliyinə göndərilmişdir. Sözü gedən problemlə bağlı Fövqəladə Hallar Nazirliyinə də müraciət etdik. Nazirliyin mətbuat xidmətinin rəhbəri Gülçin Mehdiyeva hazırda məsələ ilə bağlı Nazirlik tərəfindən araşdırılma aparıldığını bildirdi. Qısa zamanda Körnədi kənd sakininin problemi ilə bağlı rəsmi məlumat veriləcək. Şərbətovlar ailəsinə isə bir neçə gün səbr etməyə qalır. İnanırıq ki, problem müsbət yöndə öz həllini tapacaq və qısa zamanda Şərbətovlar ailəsi öz evlərində yenidən bir masa arxasına toplaşacaqlar. Məsələni diqqətdə saxlayacağıq. Onun aşağısı geldi.